Atam həmişə danışırdı ki, bunu mənə xatırlayırdı, deyir ki, o vaxtlar onda da biraz problem oldu, anası deyəsiz xəstə olub necə, bu da uşaqkən bunu da qonşuda olan, onunla tay olan, yəni onun da qonşuda bir xanımın da övladı dünyaya gəlir. Anası atamın xəstə olanda o onun süt anası olmuşdu. Yəni ola qabaq da var idi. Var idi bu belə. Qabaq da var idi. Bir de görürük ki, balinçanları özünde, xəstəxananın özünde birinin süt olmayanda o birisi verirdi, uşaq verirdi. Həmin qardaş buradadır, görüşdürəcəm. Gəlsin, görək. Baxın, bax bu qardaşdır. Sizlə görüşəcək və üzünü göstərmək istəmir, nədir, nədir, bankda işlədiyinə görə, bank işçisi olduğuna görə. Amma bugün təbii ki, bütün bunları hamısını göstərəcək, təqdim edəcək. Və Gövhər xanımdan təbii ki, həmin qardaş görüşmək istədiyini bildirdi, amma biz güclə, bir zülümlə çox sağ olsun Ümid həmin qardaşı studiyamıza dəvət etdi. Həmin Zaur studiyası və həmin Zaur proqramı qonaqlarla bir yerdə hər dəfə bir faktın üstünü açırıq. Və keçən dəfə İrandan gəlmişdi qonağımız. Deməli, Vəfa Şərifova onun mahnısını oxuyub icazəsiz. Onu məhkəməyə vermək istəyirdi. Neçə gündür ki, mənə zəng çalırdı. Axırı studiyaya gətirdim, barışdırdım. Məhkəmə sədd məsələsi həll olundu. Cavad Rəcəbovla... Sən sülh quşusan da. Cavad Rəcəbovla Qədir Qızılsəz. Bəli, barışdırdılar. Onları da barışdırdıq. Novruz gəlir də qabaqdan da bayram gəlir. Amma bugün də gözəl bir iş görəcəyik, dəyərli dostlarımız. Mən sizdən xayiş edirəm, gəlin. Həmin o adamla, Elşənlə sizi görüşdürəcəyik. Buyurun. Gəlin, gedək. Görək. Gönül cəfarır məni yenə. Gönül cəfarır məni. O da istəyir sizlə görüşmək. Hə, çox gözəl. Buyurun. Bax, bu da... Ay, maşallah, nə boyda olmuşsan? Böyüyü var, çox görüşür. Ay, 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 canım mənim, mənim balam. Bax, beləcə dostlar. Ay, Allah, ay, Allah. İnanırsan ki, bir sənə boydaydı bu, bu boydu, balacaq, balacaq. Öz sifətini göstərmək istəmirdir ki... Ay, maşallah, Eyşən, sən haralardasən, mən səni görmürəm çoxdan deyil. Zar, bunu etməyin. Ay, tam, gəl, gedək içəri, gəl. Gəl, gedək. Maşallah, ay Allah, mən xarab olayım, belə pis oldum, mən görür, 2 illərdir mən bunu görmürəm, Allah həm olsun. İstəyirdi ki bunu. Allah səni saxlasın, mən falan. Ne inirsən, nə işinə məşğulsan. Üz-üzə gəlsin, görüşsün. İnşallah, inşallah. Oy, Zaur məni bu günləri sevindirdi. Mən sənə süd anamam, mən sənə süd vermişəm. Gövhər xanım, birinci dəyəli dostlarımız, məni göstərin, xayiş edirəm, məni də göstərin. Yoxa çıxdı, hə? Gövhər xanım bir balaca... Özüm də mətəl qalırmış. ...verilişin əvvəlində biraz tərəddüd içində olduq. Başqa birinə məsələdir, başqa-başqa yerlərə yozdu. Sonradan hər şey aydın olandan sonra dedi, hə, xatırlayıram. Həmin o anı, həmin o günü. Gövhər xanımın evi haradadır. Gəlib tapıydım da məni də. Amma bir şey deyim ki, dəyərli dostlarımız, insan öz doğma balasından necə ayrıla bilər, necə ata bilər? Tək başına böyüyüb, Bu yaşa gəlib çatıb. Çox sağ olsun bizim həmin Zaur komandası. Və bu yerdə istəyərdim ki, gözəl bir ifa təqdim edə İbrahim Borçalı. Gəlin, İbrahim. Çox sağ olun, Gövhər xanım. Bravo.